Salam səyahət sevərlər və səyahətə hazırlaşanlar. Bugün istiqamətimiz Misirədir. Qədim dünya ölkələri arasında qədim Misirin özünə məxsus yeri olub. Misir adı çəkiləndə hər kəsin ağlına birinci növbədə piramidalar, fironlar, mumiyalar, bir sözlə zəngin mədəniyyət gəlir. Və çətin ki, səyahəti sevən elə bir insan tapıla ki, heç olmasa bircə dəfə Misirə getmək istəməsin. Bəs həqiqətənmi bugünkü Misir bizim təsəvvürümüzdə canlandırdığımız kimidir? Misirə getmədən öncə nələri bilməliyik? Nələrə hazır olmalıyıq ki, səyahətimiz sakit və huzurlu keçsin? Bundan əlavə, otel seçimində də sizə kömək etməyə çalışacağam. Misirdə turistlər arasında daha çox məşhur olan bir neçə istiqamət var. Bunlar birinci növbədə piramidaları görmək istəyənlər üçün paytaxt Qahirə, tarixi daha yaxşı hiss etmək üçün Luxor, qədim dünya tarixindən bizə tanış olan İskəndəriyyə və Qırmızı dənizin rəngarəng sualtı aləminə dalmaq üçün Hurqada və Şarm-el-Şeyxdir. Ölkəmizdən bugün Şarm-el-Şeyxə həftədə bir dəfə charter reyslər olduğu üçün Şarm-el-Şeyx bizim ölkədə də məşhur istiqamətlərdən biridir və tur şirkətləri tərəfindən bura müxtəlif turlar təşkil olunur. Əgər siz səyahət zamanı macəradan uzaq qalmaq, səyahətin detalları ilə məşğul olmaq istəmirsinizsə, onda tur şirkətləri tərəfindən təklif olunan tur paketləri seçə bilərsiniz. Tur şirkətləri sənəd işləri, aeroportdan sizi otelə yerləşdirmə və sair bu kimi məsələləri özləri həll edəcək. Qeyd edim ki, hətta bəzən son anda, məsələn uçuşa bir gün qalmış, tur şirkətləri tərəfindən edilən çox yaxşı endirimləri əldə edə bilərsiniz. Əgər öz səyahətinizi özünüz planlayırsınızsa, o zaman Air Cairo hava yolu ilə Şarm-el-Şeyxə bilet ala bilərsiniz. Biletin qiymətinə 20 kilo bagaj və 7 kilo əl yükü daxildir. İndi isə hər kəsdə sual yaradan viza haqqında məlumat vermək istəyirəm. Ümumiyyətlə Misirə gedərkən viza lazımdırmı? Həm hə, həm də yox. Misirin bir hissəsi Sinay yarımadası, bir hissəsi isə Afrika qitəsində yerləşir. Şarm-el-Şeyx Sinay yarımadasında yerləşir və əgər siz, yəni Azərbaycan vətəndaşları, buradan Qahirəyə yaxud digər şəhərlərə getməyi düşünmürsünüzsə, onda viza almanıza ehtiyac yoxdur. Lakin buradan kənara çıxacaqsınızsa, onda sizə mütləq viza lazım olacaq. Vizanı isə iki qaydada ala bilərsiniz. Birinci, Misirin Azərbaycandakı səfirliyinə gedib, xarici pasportu, şəxsiyyət vəsiqəsinin sürəti, iş və ya təhsil müəssisəsindən arayış, 2 ədəd 3/4 ölçüdə şəkil, aviabilet və otel bronlarını təqdim edib, İngilis dilində ərizə forması doldurub, $27 viza rüsumu ödəməklə. Bu zaman sənədləriniz qaydasındadırsa, 3-5 iş günü içərisində vizanız hazır olacaq. Digər bir yol isə Şarm-el-Şeyxdə aeroportda viza əldə etməkdir. Bu yalnız uçuşunuz birbaşa Şarma olduğu və Azərbaycan vətəndaşı olduğunuz təqdirdə keçərlidir. Aeroportda $25 rüsum ödəməklə viza əldə edə bilərsiniz. Qeydiyyat prosedurları tamamlandıqdan sonra çıxışda müxtəlif mobil operatorlara rast gələcəksiniz. Burada sizə taksi sifarişi zamanı, turlara gedərkən, İnternet istifadəsinə görə Misir nömrəsi lazım olacaq. Buna görə də mütləq nömrə almanızı məsləhət görürəm. Nömrələr müxtəlif tariflərdə müxtəlif qiymətə təklif olunur. Biz $10 ödəməklə üstündə 20 GB internet verilən Orange Mobile nömrəsi aldıq. Əlavə məlumat üçün bildirim ki, bu internet paketi otelin internetindən istifadə etmədən bir həftəyə 2 nəfərə bəs etdi. Şarm-el-Şeyxdə mobil taksi proqramı olmadığına görə, buradakı taksilərlə bazarlıq etmək lazım olacaq. Bizim ilk qalacağımız otel Hadaba deyilən ərazidə yerləşir və taksi ora kimi aparmaq üçün $20 istəyir. Şarm-el-Şeyxdə otellərin daha çoxu mərkəz hissə sayılan Naama Beydə, bir qismi Sharks Bay, Hadaba, lüks otellərin əksəriyyəti Garden Bay, bir qismi isə biraz aralıda yerləşən Namp Baydə yerləşir. Biz ilk Hadaba adlanan ərazidə qalacağıq.
Mərkəzə yaxın yerlər içərisində burada otellər nisbətən uyğun qiymətlidir. Burada bir gecə qalıb Qahirəyə gedib yenidən qayıtdıqda Nama Beydə qalacağıq. Ona görə də sizi 2 ərazi ilə və otellərlə tanış edəcəm. Videonun sonunda otellərin linkini açıqlama hissəsində yerləşdirəcəm. Otelimiz Amforas Aqua adlanır. Qeyd edim ki, biz oktyabrın əvvəli gəlmişik və Misirdə turizm sezonunun başlanğıcıdır. Otelimiz hər şey daxil oteldir və bir gecənin qiyməti $61'dır. Bildiyimiz kimi otellərdə otağa saat 2-də buraxılırsınız. Otağı isə 12-də tərk etmək lazımdır. Lakin burada əlavə ödənişlə daha tez check-in və yenidən əlavə ödənişlə daha gec check-out etmək mümkündür. Qiymətlər hər bir otel üçün fərqlidir. Qəbulda olan əməkdaşlar rus və ingilis dillərində danışır. Qeydiyyat vərəqini doldurduqdan sonra heç bir ödəniş almadan bizi daha tez saat 10-da otağa yerləşdirirlər. Otaqlar səliqəlidir. Otaqda lazımi hər şey var və hər bir otaqda bağçaya balkon var. Otelin ərazisində birində akvapark olmaqla 2 basseyn var. Həmçinin gün ərzində animatorlar sizi müxtəlif əyləncələrə, yarışlara dəvət edir. Misirin pul vahidi Misir funtudur. Şarm el-Şeyxə isə rahatlıqla dollarla gələ bilərsiniz. Ödənişi həm funt, həm də dollarla qəbul edirlər. Lakin çalışın üstünüzdə həmişə xırda dollarlar olsun. Qahirədə isə dollar demək olar işlənmir. Burada isə dolları bankda funta dəyişə bilərsiniz. Şarm el-Şeyxdə əksər yerlərdə rus dili istifadə olunur. İngilis dilindən də istifadə etmək mümkündür. Qahirədə isə müəyyən qədər dil problemi yaşaya bilərsiniz. Belə ki, turistik yerlər istisna olmaqla Qahirədə ingilis və rus dili istifadə olunmur. Misir ərəb ölkəsidir və mühafizəkar ölkədir. Düzdür, turistlər üçün müəyyən olunmuş geyim qaydası yoxdur. Lakin yenə də geyimə müəyyən qədər fikir vermək lazımdır. Bu baxımdan Şarm el-Şeyx daha çox turistik yerdir və buna görə də burada nisbətən daha sərbəst ola bilərsiniz. Lakin Qahirədə qəribə baxışlara məruz qalmaq istəmirsinizsə, mütləq geyim məsələsində diqqətli olun. Bəs Misir nə qədər təhlükəsizdir? Burada yenidən Şarm və Qahirəni fərqləndirmək lazım gəlir. Əslində hər iki yerdə də tanımadığınız adamlarla ünsiyyət qurmamağınız məsləhətdir. Şarm el-Şeyxin əksəriyyəti turistlər və onlara xidmət təklif edən insanlardan ibarətdir. Burada insanların əsas məqsədi turistlərə xidmət satmaqdır və taksidə, mağazada, bazarda hər hansı xidməti təklif etməkdə israr etmək, hətta bəzən bezdirmək, yaxud çox yüksək qiymət demək normal qəbul edilir. Ona görə də əgər istəmirsinizsə, sadəcə ya cavab verməyin, ya da istəmədiyinizi deyin. Qiymət məsələsində isə diqqətli olun. İlk deyilən qiymətlə razılaşmayın. Hədiyyə təklif etsələr qəbul etməyin. Qahirə isə 10 milyon əhalisi olan böyük, qarışıq, insanların, avtomobillərin çox olduğu bir yerdir. Yol hərəkət qaydaları demək olar ki, yoxdur. İctimai yerlərdə polis nəzarəti var. Lakin bununla yanaşı Qahirəyə turla getməyi məsləhət görürəm. Bu barədə daha ətraflı isə növbəti videolarda danışacağam. Otelin yemək çeşidləri müxtəlifdir və İsveç masasından limitsiz sayda yemək, şirniyyat, meyvə suları, çay və kofe götürə bilərsiniz.
Misir yeməkləri ədviyyatlarla zəngin olur. Gəlməmişdən öncə sarı köklü, darçınlı, bol acılı yeməklərlə qarşılaşmağa hazır olmaq lazımdır. Hadaba öz qayalı və rifli çimərlikləri ilə məşhurdur. Otelin özünün Amforos Rif adlı çimərliyi var. Hər gün müəyyən saatlarda otelə məxsus avtobuslarla çimərliyə gələ bilərsiniz. Özünüz gəlmək istəsəz, oteldən 15 dəqiqəlik məsafədə piyada gəlməli olacaqsınız. Burada digər bir çimərlik, Reef Beach var və ödənişlidir. Giriş haqqı $2. Reef Beach qayalıqda yerləşən qumlu çimərlikdir. Dənizi isə çox dərindir. Lakin rifləri olduqca gözəldir və insanlar bura adətən şnorkel etmək üçün gəlir. Şnorkel etməkdən söz düşmüşkən, şarımda ediləcək əsas aktivitə məhz şnorkel və scuba divingdir. Diving etmək üçün diving mərkəzinə müraciət etmək, yaxud gəmi turlarına qoşulmaq lazımdırsa da, şnorkel üçün bunlara ehtiyac yoxdur. Hər mağazada asanlıqla tapa biləcəyiniz maska ilə istədiyiniz vaxt sualtı gözəllikləri seyr edə bilərsiniz. Bundan əlavə, diving qorxusu olanlar üçün də şnorkel daha asan və effektiv seçimdir. Əvvəldə də qeyd etdiyim kimi, Qırmızı dəniz öz zəngin sualtı aləmi ilə məşhurdur. Burada dənizdə sizinlə bərabər müxtəlif, rəngli və gözəl balıqların üzməsi adi haldır. Lakin bəzən bu canlılar təhlükəli ola bilərlər. Əsasən də burada insanların əsas qorxusu köpək balıqlarıdır. Məhz bu cür təhlükələrdən qorunmaq üçün diqqətli olmaq, müəyyən olunmuş qaydalara əməl etmək, müəyyən olunmuş sərhədləri keçməmək lazımdır. Eyni qaydada gəmi turları ilə səyahət zamanı təlimçilərin göstərişlərinə əməl etmək, gəmidən çox uzaqlaşmamaq lazımdır. Riflərə və balıqlara əl vurmaq olmaz. Rifləri qoparmaq, özünüzlə götürmək isə qadağandır. Burada çimərliklər qaranlığın düşməsi ilə saat 5-də bağlanır. Siz də bu qaydalara əməl edərək, qaranlıq vaxtı dənizdə çimməməyə çalışın ki, səyahətinizi qəzasız başa çatdırasınız. Axşam saatlarında otelin ərazisində hər günə özəl şou proqramlar olur. Şou proqramdan sonra əlavə ödənişlə animatorlarla birlikdə diskoya qatıla bilərsiniz.
bravo, bravo, applausos, sweetie, clap your hands, our lovely belly dancer, bravo. Ümumiyyətlə, oteldə bir gün qalsaq da, personalın və animatorların mehribanlığı, davranışı və otelin özünü çox bəyəndik. Saat 12-də otaqdan çıxış etsək də, ödəniş almadan gecəyə qədər bagajımızın xüsusi bir otaqda qalmasına icazə verdilər. Oteldən çıxmadan passiv istirahəti düşünənlər üçün məsləhət edə biləcəyim uyğun qiymətli oteldir. Qahirədən qayıtdıqdan sonra bu dəfə Nama Beydə qalacağıq. Nama Bey şarmın mərkəzi sayılır. Ətrafda mağaza, kafe, restoran, bazar, hər bir şey var. Ona görə də Hadaba ilə müqayisədə buradakı otellər nisbətən bahadır. Həmçinin şəhər içi nəqliyyat vasitəsi olan mini avtobuslar buradan keçir. Bu da gəzməyi sevənlər üçün çox sərfəlidir. Buradakı mikroavtobusların bir qəribə özəlliyi var ki, onların konkret marşrutu yoxdur. Sizə lazım olan istənilən yerə qədər sizi apara bilərlər. Qiyməti isə çox sərfəli 50 Misir funtu təşkil edir. Şəhər içi taksi qiymətləri isə 3-5 dollar, Nama Beydən aeroporta qədər isə 10 dollardır. Qaldığımız otel Katarak Layalina dənizə çıxışı olan uyğun qiymətli oteldir. 2 gecəyə görə 92 dollar ödədik. Bu qiymətə yemək daxil deyil. Əlavə ödənişlə otağa tez daxil olmamıza icazə verirlər. Otaq sadə, səliqəli otaqdır. Otelin ayrıca restoranı var. Həyətində baseyn var. Otelin ən böyük özəlliyi dənizin kənarında yerləşməsidir. Otelin həyətindən birbaşa Nama körfəzinə və buradakı çimərliyə çıxmaq olur. Bu çimərlik qumlu, dayaz və sakit bir çimərlikdir.
طريقة كراسي. Çimərlikdə dayving mərkəzi var. Həmçinin gün ərzində animatorlar sizi müxtəlif oyunlara, rəqslərə dəvət edir. Axşam da otelin həyətində mahnı yarışması, rəqs kimi əyləncəli fəaliyyətlər olur. Nama Bey turistik mərkəz olduğuna görə burada turistlərə aid hər bir şeyi tapa bilərsiniz. Lakin qiymət məsələsində diqqətli olmaq lazımdır. Buradakı mağazalarda malların altında qiymət yazılmır və satıcı sizə istədiyi qiyməti deyə bilər. Suvenirlər, hədiyyələr üçün bu istənilən turistik yerlərdə belədir. Lakin burada hətta ərzaq mağazalarında belə standart qiymət yoxdur. Adi çörəyi hər mağazada fərqli qiymətə görə bilərsiniz. Ona görə də sizə burada fiks qiymətləri olan mağazadan alış-veriş etməyi məsləhət görə bilərəm. Hansında ki, qiymətlər malların altında qeyd olunur və burada normalda rastlaşdığınız qiymətdən 3 qat aşağı qiymətlər görəcəksiniz. Mağazada ərzaqdan başqa suvenirlər, qəlyan, kosmetik məhsullar da satılır. Bu dəfə sizlərlə Misrə səyahət öncəsi bilməli olduğunuz, özümün də rastlaşdığım bəzi məsələləri paylaşdım. Gələn videoda Şarm el-Şeyxdə və Qahirədə gəzməli görməli yerlər barədə danışacağam. Hələlik!